açırsam dünya yüzüne. En güzel seslenen hoş arayımsan, sanki nur saçırsam dünya yüzüne. Zamana sığmayan hoş arayımsan. Gönül hoşluğu da buna nevmesin, taşlardan sözüne nalan olur. Her karış torpağın ezistirmene, torpağın üstünde dayağın olur. Her karış torpağın ezistirmene, torpağın üstünde dayağın olur. Teşekkürler, minnettarıq. Xalqartistimiz Gülyaz xanım Məmmədovanın ifasında Gözəl Vətənim adlı mahnı ilə başladıq. Vətənim dedi, səsləndi, çağırış etdi. Bugün vətən ayaq üstədir. Bütün vətənimin oğulları, igidləri, bütün Azərbaycan ayaq üstədir. Və Qarabağımızdan gələn hər bir qələbə xəbəri bizim hər birimizi sevindirir. Və bugün də Mədəniyyət Nazirliyi və Mədəniyyət Kanalının birgə layihəsi olan Mən də Əsgərəm növbəti görüşü ilə sizin yanınızdadır. Sizin evinizin qonağıdır. Və bugün də biz Qarabağdan danışacaq. Qarabağımızın dilbər güşələrimizin mətbəxindən danışacaq və qonağımız da Milli Kulinariya Mərkəzinin prezidenti, əməkdar mədəniyyət işçisi Tahir Əmraslanovdur. Xoş gördük, salamlayırıq sizə və bugün həm maraqlı söhbətləri ilə, həm də şirin avazı ilə, gözəl nəğmələri ilə xalq artisti Gülyaz Məmmədova bizimlə bir yerdədir. Çünki hər ikisi də bu vətənin əskərləridir və öz sahələrində vətəninə xidmət göstərən əskərlərlə bərabər görüşürük, danışırıq və bilirik ki, 27-sindən başlayan haqq savaşında heç kim dayanmır. Hamı öz töhfəsini verməkdədir və Azərbaycan Milli Kulinariya Mərkəzi də öz töhfələrini verir. İlk növbədə istərdim ki, bu qələbə xəbərlərini eşidərkən keçirdiyiniz hissləri tamaşaçılarla bölüşəsiniz. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. İnsan, valla bir
Adam öz sevgilisini gənclində bir yarım saat gözləyəndə ürəyi partlayır, başlayır əsəbləşməyə, dağılır, niyə gecikir, nə qədər. Amma uzaqdan sevgilisini görəndə Əli Gül hansı hissləri keçirir? 30 il bu sevgilimizi gözlədik. Bayaqdan vətənim oxuyur. Vətən sözünün mənası bilirsiniz, tən deməkdir bizə. Və tən. Tən nur, günəşin təndir. Günəşin tənidirsə, vətən bizim tənimizdir. İnanın ki, peşə məktəbinə qutaran, peşə məktəbinə gedən uşaqlar mənlə dava eləyirlər ki, biz silahla birini ordudan geri qaytardıq. Çünki uşaq deyirdi, mən kömkə yox, mənə silah verin. Ona silah versək, bütün aşbazlar silah istəyəcəkdi və zorla başa salmışıq ki, əskər gündə 3 dəfə qaynar yemək almalıdır. Bizim könüllü aşbazlarımız ön cəbhədə, döyüş cəbhəsində səngərdədirlər. Qaytardıq, amma o uşaq da mənim ürəyim açdı. Mən Gəncədə idim. Qızıma dedim ki, nəvəmin 3 yaşı var da, burada nəyə lazımdır, o birinin 6 yaşı, bunları aparım. Nə qızım, nə kürəkənim vermədilər ki. Ki, cəmatın uşağının artıq adı öyle. Biz buradayıq, ailə burada qalmalıdır. Çünki biz bunlarla güclüyük. Bizim uşağımız kimsənsə artıq deyil. Belə bir ölkə ilə, belə uşaqlarla, mənim anam, bacılarım evdə ki qalmıyor, hamısı döyüşdədir, hamısı tozda, həyətdə də səngər qazılıbdır. Oradadılar, biri də bəri çıxmır, daim evi, bütün nəsil oradadır. Yəni, həmin fəxr duyuram. Müharibəyə başlamaqla ürəyimdən tikan çıxır. Bu, çox güclü bir hissdir. Həmin prezidentimlə fəxr eləyirəm. Həmin anamla, bacımla fəxr eləyirəm. Həmin qızımla fəxr eləyirəm. Kürəkənimlə, oğlumla, gəlinimlə fəxr eləyirəm. Bu, elə bir qürur hissi verdi ki, bizə biz içimizdəki o boğub saxladığımız bu kişilik dava dava deyən bir şey var içimizdə də, bir dambatlıq hissimi deyək yaxşı mənada, kişilik hissi. O artıq prezident onu çıxartdı üzə və ona yaşam verdi. Bugünkü gün hərbi kitablara düşür. Biz hərbiçilərlə 90-cı illərdən işləyirik bu mətbəxtlə bağlı, yeməklərlə bağlı. Çünki həkim kimi aşbazın da çox böyük rolu var orduda, tibb bacısı kimi aşbazların da çox böyük rolu var orduda. Bunu üstünə gedirdik və bu deməli öz nəticələrini verir. Biz keçən il gedəndə ki, gedək Cocuq Mərcanlıda keçirək 20 oktyabr Beynəlxalq Kulinariya gününü. Bəzilər ağız büzürdülər ki, özlərini, amma biz getdik orada. Bizim aşbazlarımız səngərlərə girdilər, gördülər hər şeyi və artıq onlar canavara dönmüşdülər ki, biz istəyirik burada qalaq, biz getmək istəyirik, biz döyüşmək istəyirik. Biz həsədlə baxırdıq Böyük Vətən Müharibəsinin, keçmiş Vətən Müharibəsindəki. Biz niyə o vaxtda düşməmişik? Azərbaycanda elə bir adam yoxdur ki, öz hayf almaq haqqını kiməsə versin. Biz özümüz öz hayfımızı almaq istəyirik. Burada başqa hisslər var. Bunu nə erməni başa düşə bilmir. Erməni Gəncəyə bomba atanda başa düşmür ki, Qafqazlarda qisas almaq qan haqqı var. Onu mütləq eləyəcəyik. Bu haqq alınacaq. O erməninin başına bomba düşəndə o qaça bilər. Ya Avropalının. Bizimkilər qaçmır. Daha da bayaq deyirəm gedib oradan nəvələrimi belə qoymadılar ki, yox ey. Nə qədər lazımdır biz hazırıq və döyüşəcəyik. Yəni həddindən artıq böyük fəxr və qürur hissi keçirirəm. Güləz xanım, sizin də keçirdiyiniz o hissləri istərdim ki, sözlərə çevirək. Təşəkkür edirəm. Tarim müəllim çox gözəldir. Vətən. Bəli, vətən bizim sevgilimizdir, anamızdır, canımız, qanımızdır. Biz də mən də əskərəm deyərək səhnədə nəğmələrimizlə hər zaman vətən mahnılarının, Azərbaycan nəğmələri ilə hisslərimizi, ürəyimizi, o sevincimizi bölüşməyə çalışırıq. Təbii ki, qürurumuzdur Azərbaycan. Bütün dünyada deyərdim ki, bu dəqiqə hamı Azərbaycan deyir, Azərbaycan danışır. Böyük fərəh sevincdir. Təbii ki, hələ qələbələrimiz yenə də irəlidədir. Biz hər qələbə əldə elədikdə sevinirik, sevincimizi göz yaşımızla. Tək həmşə sevinc göz yaşları olsun hamımızda. İnanın ki, o ekran qarşısında hərdən paylaşımlar deyirlər, orada görürsünüz ki, ağlayaraq öz hisslərini çəkib paylaşırlar insanlar. Biz də o hissləri yaşayırıq. Hətta üzəri yandırıram, qaçıram ki, ay Allah sən İgid əsgərlərimizi qoru, müzəffər ordumuzu qoru, Allah can sağlığı versin, Ali Başkomandanımız başda olmaqla, bütün Azərbaycan xalqına. Yəni, bu qürur hamımızın içindədir. Yəni, dayanmadan uğurlar əldə edirik. Mən bir şey demək istəyirəm. Musiqinin çox böyük təsiri var. Çox güclü təsir edir əsgərlərimizə. 20 oktyabrda bizim bayramımızda həmişə musiqi səslənirdi də.
Biz hatta Qurban Bayramında da Tozla döyüşler zaman orada elədik. Orada da musiqi seslendi. Bir cengi sazda çalındı. Ama burada bizim bu bayramda musiqimizi əskərlər ifa elədilər. Azərbaycanın toplarında, tüfəklərində, Azərbaycan silahlarından hələ belə bayramımız olmamışdı. Bir simfoniya çaldılar orada. Bir simfoniya ifa elədilər. Ürəyimiz qalxdı göyə və əskərlərimizə bizim bu bayramımızı bu musiqi ilə belə qeyd elədiklərinə görə təşəkkür eləmək istəyirəm. Və həmin gündə hələ indiyə qədər bu bayram 2004'dən bizim təşəbbüslə qaldırıb, 2007'dən biz bayram edirik. İndiyə qədər belə hədiyə almamışdıq. Bir də gördük cənab prezident bu bayramda bizə Zəngilanı hədiyə elədi. Zəngilan şəhərini. Bundan böyük hədiyə olar mı? Bundan böyük bir bayram təbriki olar mı? Və ön cəfədə olan və əskərlərimizə yemək hazırlayan və silah arzulayan aşbazlarımıza, amma onların silahı bugünkü gün çömçədir də. Qalxanları da qazanın qapağı, o da çox vacibdir. Mahnımız da vacibdir və üç cəfədə müharibə gedir. İnformasiya, diplomatik və birbaşa əskəri müharibə. Üçünün də başında cənab prezidentimiz durur. Hər gün onun deyəcəyi sözləri eşitmək istəyir, onun verəcəyi informasiya ən vacib. Hər bir evdə, hər bir kəs onu gözləyir. Mən buradan yenə də öz aşbazlarımıza üz tuturam uşaqlar. Orada bugünkü gün müasir silahlarla silahlanmış və tam onları idarə edən çox güclü bizim əskərlərimiz var. Amma daha çox ehtiyac xörək pişirənlərə və həkimlərə də bugünkü gün tibb bacılarınadır. Qarabağ folklorundan danışmışıq, Qarabağ tarixindən danışmışıq, Qarabağ mədəniyyətindən, musiqisindən danışmışıq. Bugün biz istərdik ki, Qarabağ mətbəxindən danışaq, bir neçə dəqiqədən sonra başlayacaq söhbətimizə. Çünki mütəmadi olaraq biz hər zaman görmüşük ki, bu mənfur düşmən bizim olanları öz adına çıxarmağa çalışır. Amma Qarabağ mətbəxi dedikdə böyük bir zənginlik biz görürük, böyük bir zənginlik düşünürük. Hal-hazırda bir sujetimiz var Qarabağ mətbəxi ilə bağlı. Mən böyük məmnuniyyətlə istərdim ki, məhz Qarabağ mətbəxi ilə bağlı olan sujet təqdim edir. Sonra bu sujetin ətrafında və ümumiyyətlə Qarabağ mətbəxindən ətraflı sizinlə danışaq və dəqiq faktları da tamaşaçılara çatdıraq. Çünki tamaşaçıların vasitəsilə də biz bu məlumatları dünyaya çatdırmış oluruq. Gəlin izləyək. Azərbaycanın milli mətbəx mədəniyyətinin tərkib hissəsi, fərqli dadı təmi ilə seçilən Qarabağ mətbəxini bu bölgənin münbit torpaqlarından, zəngin flora və faunasından kənarda təsəvvür etmək mümkün deyil. Təsadüfü deyil ki, ağzının dadını bilən hər kəs bazara gedəndə Qarabağ ətini soruşur. Bununla yanaşı, ən dadlı balıqların da Qarabağın çay və göllərində olduğunu əminliklə söyləmək olar. Hər kəs yaxşı xatırlayır. Ev sahibinin, bugün qonaqlarımız olacaq deməsi ilə xanımların həyətdə ocaq qalaması, qazanlar asması bir olardı. Cücə pulov, səbzi pulov, qovurma pulov və daha nələr, nələr. Yarpaq dolması və müxtəlif tərəvəzlərdən hazırlanan dovğa da öz yerində. Təndirdə bişən pətirlər, sacda hazırlanan göyərti kətələri də çox ləzzətli olardı. Həmçinin içkilər, şirin çörəklər və unlu, qənnadı təamları, cürbəcür şorbalar da zəngin Qarabağ mətbəxinin ayrılmaz hissəsidir. Həqiqətən əsrlər boyu Qarabağ xanımlarının əlinin duzu dillər əzbəri olub. Bugün Qarabağın maddi-mənəvi mədəniyyətinin, musiqi, folklor, xalçaçılıq sənətinin inkişafı ilə yanaşı, kulinariya mədəniyyətinə də xüsusi diqqət yetirilir. Bu, bir yaddaş kitabıdır, desə yanılmarıq. Əminik ki, hər gün qələbələrlə qayıtdığımız Qarabağ torpaqları bizi həm də bu ənənəyə, bir daha pozulmayacaq növrağa, çal-çağırlı, qonaq-qaralı günlərə qovuşduracaq. El-el, ev-ev sevdiyisəni, vuran ürəyimiz bildiyisəni, görən gözümüz.
Onun için dağına daşına yazdık ki, vətən gözlü, biz kirpik. Gözümüzün keşiğini çekirik. Mən bəskərəm. Bəli, izlədik Qarabağ mətbəxini, izlədik bugün Qarabağ mətbəxinin gözəlliklərindən danışacaq. Qarabağ mətbəxi nəyə qadirdir, ondan danışacaq və inanırıq ki, qısa zaman ərzində məhz Qarabağ mətbəxindən elə Qarabağ torpağında dadacaq. Amma yenə də qayıdıram ona ki, illərlə bizim olanı öz adlarına çıxarmaq istəyən bizim bu mənfur düşmənimiz, qonşumuz buna çalışır. Bütün dünyaya sübut etməyə çalışır, amma bu mümkün olmayacaq. Bu sizə necə təsir edir? Həm Tahir müəllimin sahəsinə, həm də Gülyaz xanımın sahəsinə. 88-ci ildən Azərbaycan mətbəxinin uğurlanmasına qarşı, özününkiləşdirməsinə qarşı durduq. O zaman mənim Bakıya gəlməyimə, mən Gəncədə işləyirdim. Gəncədə yerləşən Azərbaycan Texnologiya Universitetində dərs verirdim. O zaman SSR'de milyon abunəçisi olan yeganə jurnal var idi, Pitanya i Obşistor jurnalı, orada bir erməni mətbəxi məqaləsi çıxmışdı. Mən də gənc mütəxəssis idim, mən 84-cü ildə universiteti bitirmişdim və ilk kulinariya cəmiyyətlərini yaradırdım Gəncədə. Elmdən məşğul idim, mən praktikayla aynı zamanda. Mən ona cavab verdim, o cavabı çap eləmirdilər. Rusiyada, mən dedim onda Almanya'da Narıq jurnalına verəcəm, Pitanya jurnalına. Və onda SSR də bir abur olurdu jurnalda və orada yığışdılar 20-dən çox qida institutunun rəhbərləri, SSR ticarət nazirinin mavini başda olmaqla o vaxt bilirsiniz nə boyda böyük bir qurum idi. Bizim ticarət nazirinə yazdılar ki, cavab biz bunu müzakirə elədik, bu müəllifi sakitləşdirin, lazım orqanlara xəbər verin. Biz o vaxtdan ermənilərlə döyüşürdük və onların bütün məlumatlarına cavab verirdik və Pitanya Obşir jurnalında başladıq dərc olunmağa. 89-cu ildən artıq o vaxta qədər Azərbaycan mətbəxindən o jurnalda heç nə yox idi. Sonra o jurnal tamamilə oldu bizim əlimizdə və 90-cı ildə SSR Kulinariya Assosiasiyasının yaradanlardan biri idim və təbliğat şöbəsinin rəhbəri olmuşdum. İndi aça bilərəm o zaman üstümüzə gələn kitabları. Bir yadımda deyil 16-18 erməni mətbəxi kitabının bağladıq getdi, çap olunmadı. Ondan sonra da 30 il ərzində biz erməniləri Dünya Kulinariya Təşkilatları Birliyinə, başqa kulinariya təşkilatları birliyinə girməyə və dünyada keçirilən heç bir elmi, praktiki konfransda, kongresdə və praktiki yarışlarda iştirak eləməyə buraxmadıq. Buna nail ola bildik, düzdür o təşkilatlar siyasi təşkilatları deyil, orada siyaset yoxdur. Amma Stanislav Butkov 94-cü ildə biz deməli Singapur üzrə o müxbir idi, yəqin tanıyırsınız TASS-ın və bütün SSR-yə xəbər verdi və televiziyada dedilər ki, bunlar deyirlər ki, biz siyasətçi deyilik. Amma bunların gördüyü işi heç bir siyasətçi görmür. Biz Azərbaycanı necə orada tanıtdıqsa, sonra da 11-ci ildə cənab prezidentimiz Elmlər Akademiyasında bir çıxış elədi və dedi ki, Qarabağdan təkcə bizim musiqimiz, təkcə Üzeyir bəyin əsərləri, təkcə bunlar deyil, həm də milli mətbəximiz özününkiləşdirir, uğurlanır, öz adlarına çıxırlar və ermənidən soruşsan ki, dolma nədir, onlar onu bilməyəcəklər, necə elə Qarabağ sözündə başa düşmürlər. Buna prezident deyəndən sonra bizim Qarabağ mətbəxi kitabımı çıxdı buna. Çünki prezidentin çağırışıdır, prezident elə söz elə belə demir. Mən hazırda tamaşaçılara xatırlatmaq istəyirəm ki, adı gedən kitab bizim studiyamızdadır və mən bu kitabı təqdim edəcəm, siz buyurun. Qarabağ mətbəxi kitabında yenidən fikirləşirik, artıq üstündə işlər başlayır ki, getsin ki, yeni, daha nəfis, daha geniş şəkildə ortaya qoyulsun. Çünki qarşıdan bayram gəlir, həm də bunu tam ingilis dilinə çevirmək istəyirik. Çünki avqustun 10-15-i Şuşada biz beynəlxalq kulinariya festivalı keçirəcəyik. Artıq xaricdən göndərmişik, mətbəxlər qonaqları dəvət edirik. İnşallah o bayramı orada keçirəcəyik və orada qonaqlara ingilis və rus dilində bunu paylamaq üçün tərcümələrini eləyirik. Tarif müəllim, mən belə başa düşdüm ki, siz yəni 1988-ci ildə elə tarixə də nəzər yetirəndə görürük ki, artıq bu Qarabağ hadisələrinin ilkin kökləri atılmaqdaydı və biz belə baxıb görürük ki, deməli mənfur düşmən 1988-ci ildən hər tərəfli Azərbaycan üzərinə hücuma keçib, həm mədəniyyət tərəfindən, əsrlərlə yəni bu var idi, biz sadəcə olaraq dostluq, qonşuluq prinsipini qoruyub saxlayırdıq.
ve layiqince bunu əməl edirdi bunlara. Ve biz gördük ki, sen deme bu vaxtın şaxəli şəkildə hücuma keçdilər. Ama əlbəttə ki, Azərbaycan xalqı da öz tarixini hər bir zaman bilir və tarixini bilərək də bunun qarşısını almağa bacarıb. Eyni sualı da sizə verəcəm ki, yəni mətbəximizdən danışdı, musiqimiz uğurlanmağı, bu mahnıların uğurlanmağı sizə necə təsir edib? Deməli, biz illər var ki, Tahir müəllimlə birgə Azərbaycan Mədəniyyət Günləri xarici dövlətlərdə keçirilirdi. Biz musiqimizlə, Tahir müəllimin mətbəxinə, biz bir yerdə, çox tədbirlərdə bəli iştirak eləmişik, məqam gəldi, yerinə düşdü sualınız, o qədər yerinə düşdü ki, orada nəinki o gözəl sözlərdir Tahir müəllim ki, bizim mətbəximizə onlar da istəyirdilər ki, uğurladıqları mətbəx təqdim eləsinlər, bizim də musiqimizə olaraq. Rəqslərimiz, mahnılarımız, bizim qanımız qaralırdı, əsəbləşirdi. Hətta orada mübahisələr başlayırdı. Bizi sakitləşdirirdilər ki, olmaz, bura xarici dövlətdir, vətəninizdə bunu eləyə bilərsiniz. Yəni, çox hədsiz bizim mahnılarımıza uğurlayıb, ona sahib çıxmağa çalışırdı. Bir tək sarı gəlini götürsək, bütün dünyada hamı bilir ki, bütün dünya bilir ki, sarı gəlin Azərbaycan xalqına məxsus. Hətta bunun tarixi var, dastanı var. Keçmişi var. Amma onlar bu sarı gəlinin sözlərində dəyişirlər. Necə ki, Qarabağımızın adını, bölgələrin adını dəyişiblər. O qədər rahatlığına saxta tarix yazırlar, belə deyək. Tarix yaradırlar ki, güya bunların da hər şey. Amma heç nə, valla o deyir, yalan neçə gün ayaq tutub yerməz. Üstü açılır və hər şeydə bilinir ki, bizim tariximiz, bizim keçmişimizdir, bizim muğamlarımızdır. Bu yaxında mən bir muğamın şahidi oldum. Qarabağ xanəndəsidir. Muğam oxuyur, o qədər gözəl oxuyur ki, həm Azərbaycan dilində oxuyur, o dostluq zamanında oxuyur da, həm də erməni dilində. Halbuki baxanda bilinir ki, bu Qarabağlıdır, təmiz Azərbaycanlıdır, araşdırdılar, onlar bunu YouTube-a qoymuşlar ki, internetə ki, yox, bunların xanəndəsidir. Araşdırılıb üstü açılandan sonra götürdülər. Bilindi ki, bu Azərbaycana məxsus xanəndədir. Axı, muğam da bizimdir, mahnılar da bizimdir. Sayı hesabı yoxdur mahnıların ki, hamısını... Yəni, mən bilirəm ki, muğamlar əsrlərdən axıb gələn bir sərvətimizdir, milli mədəniyyətimizi qoruyuruq və onun üçün də bir çox layihələr keçirməkdədir və bu layihələrin xüsusilə beynəlxalq dərəcə alması bizi sevindirir ki, beynəlxalq aləmdə biz artıq Azərbaycan mədəniyyətini, musiqisini təmsil edirik. UNESCO da danışılası məqamlar var ki, insan axır bu həddə çatdı ki, biz artıq Qarabağımız inşallah bütün tam bütöv Qarabağımıza bayraqlar sancılandan sonra musiqimiz deyilə, onlar artıq geri çəkiləcəklər ki, bəli, necə Qarabağ onlarında, biz yanlış eləmişik musiqimizdə. Güləs hanım, amma bu vaxt ərzində əlbəttə ki, sizin yetişdirdiyiniz tələbələr var ki, siz onlara bu Qarabağ musiqilərini, həm musiqi tarixindən məlumatları ötürməkdə siz bunu da düzgün eləyirsiniz. Çünki bu 30 il ərzində istər Tahir müəllimin sahəsi olsun, istər sizin sahəniz olsun ki, düzgün təbliğat aparılıb ki, bunun düzgün təbliğatın nəticəsidir ki, bugün hər birimiz hər şeyə hazırıq və hər bir tərəfdən hər hansı bir mövzuda biz bütün dünya ictimaiyyətində öz səsimizi çatdıra bilərik. Musiqi bizimdir, Qarabağ bizimdir və bu səs, bu sehir əlbəttə ki, yalnız Azərbaycana məxsusdur. Ona görə də söhbətimizin bu məqamında bir daha dediyimiz sözləri sübut etmək üçün Gülyaz xanım nə etməlidir? İfa etməlidir. Odur ki, Gülyaz xanım, mikrofonu da götürün, zəhmət olmasa səhnəmizə buyurun və növbəti gözəl ifanı tamaşaçılara təqdim edin. Elə istəyirəm mən Türkün gəlişi, yəni Türk dünyamızın səsi, gözəl bir nəğmədir. Hatəm Nəboğlu musiqisi sözləri Sona Vəliyevadan. Buyurun. Gönderdiler, ben de geldim.
kızdan dünya evine. Karman gider ben de geldim. Dünya tanrı biçim derdi, hakkın nuru içim derdi. Büyük kimdi, küçük neydi? Söylediler ben de geldim. Yolaştılar ben de geldim. Ben seçildim ben de geldim. Sağlam değil ağamdı. Aranmadı ben de geldim. Yol ağardı, yol müqəddəs, yol doğmardı. Zülmətə işıl aparan, əlindən olar mən də gəldim. Dünya tanrı biçim dərdi, haqqın nuru içim dərdi. Böyük kimdi, küçük nəydi? Söylədilər, mən də gəldim. Yol açdılar, mən də gəldim. Seçildim ben de geldim. Sağlam değil ağamdı. Aranmadım ben de geldim. Dolaştılar ben de geldim. Ben seçildim ben de geldim. Sağlam değil ağamdı. Aranmadım. Teşekkürler. Yalnız ve yalnız alkışlarla biz size teşekkürümüzü bildireceğiz. Ben de askerim. Bəli, bu tarixdən danışırıqsa biz yenidən istərdik ki, daha dəqiqliyinlə Qarabağ mətbəxinə fikirlərimizi yönəldək. Çünki siz dolmadan danışdınız, biz Qarabağ mətbəxindən. İndi istərdim ki, dəqiqliyinlə biz dolmadan başlayaq. Çünki bu dolma məsələsi 381 çeşiddə belə gözəl bir kitab işıq üzü gördü. Bütün dünyaya tanıdılır. Bilirsiniz ki, Milli Kulinariyamızın əlaqələri genişdir və dünyanın bir çox ölkələrinin əməkdaşlıq edirlər və əlbəttə əldə olunan bütün uğurları dərhal dünyanın bütün ölkələrinə çatdırırlar və hətta bu dolma UNESCO-ya qədər gedib çıxdı. Dolma kitabı dünyada birinci kitabı oldu, dünyanın ən yaxşı kulinariya kitabı. İçində bilirsiniz, patentlərimiz var, UNESCO-nun deməli sənədi var və 5 dolmamız da deməli markalarla qorunur. Həmin markalar haqqında da Dünya Təşkilatının prezidenti yazdı Mervan xanıma ki, dolma haqqında məlumat 70-100 milyon adama çatdırıldı. Bu UNESCO getməmişdən qabaq olmuşdu. Bu çox böyük bir mübarizə idi. Amma başlanğıcı yenə də 11-ci ildə cənab prezident ağzından söz çıxartdı bir kəlmə ki, dolmanı ermənilər nə bilirlər, artıq bu bizim üçün göstəriş əmri idi. Və biz o əmri yerinə yetirdik və bir əskər kimi öz işimizi gördük. Bizim Qarabağ komandamız olub bu illər ərzində, İrəvan və Qarabağ komandamız yarışlarda dünya yarışlarına gedib və üstlərində hamısında Qarabağ yazılıb. Biz fevral ayında yarışlara gedəndə mütləq qolumuzda Xocalı haqqında qara kimsə yaxınlaşıb soruşanda ki, bu nə qaradır, üstünə Xocalı yazılıb, biz başa salırdıq. Bundan sonra yəqin ki, biz hər ay, daha doğrusu bu ayda, oktyabr, noyabr ayında olan yarışlarda qolumuza qırmızı bağlayacaq ya bayrağımızı qələbə rəmzi. Çünki artıq biz bu günləri bayram eləyəcəyik. O ağlamaq, o sıtqamaq, o psixmək qutardı. İnşallah bunlar olacaq. Və Qarabağ mətbəxinə gələndə də, Qarabağ mətbəxi Azərbaycan mətbəxindən ayrılmaz bir hissəsidir. Siz baxın, Qarabağda vəzir kim idi? Qazaqdan gəlmişdi də Vaqif. Bütün bohum qardaşını da yığıb oraya aparmışdı. Sonra illərlə qızlar alıb verirdi, Lənkərandan, nə bilim, Qusardan, hər yerdən, Şəkidən. Onlar mətbəxlər qarışır bir-birinə, amma adət eynilər eynidir. Fərqlər də var. Yerli ərzağın yetişdirdiyinə, dadına görə ərzaqlar dəyişir. Ona görə də
xörəklərin dadı da dəyişir. Sonra bəzi adətlər qədimdən məsələn Qarabağda saxlanmışdı. Qarabağ istila olunana qədər çobanlarımız qalxırdılar dağa. Yazda çobanlar dağa qalxanda dağda hələ qar qalırdı. Qar olurdu, yatmış özdə gizdinlərdə. Neyinirdilər? Yalnız qara qoyunun südünü, ha, ağ qoyunun südünü. Çünki qara qoyunun südündə D vitamini çox olur, indi biliyorlar. Sağıb, onu qarla qarışdırıb, yiyirdilər və bunun adına qar körəməzi deyirdilər. Aha. Biz körəməz südlə qatığı qarışdıranda deyirik. Amma qar körəməzi, yəqin o da ağda, ağla ağ qarışır deyin, körəməz deyirlər ona. Qar körəməzi dünyada dondurmanın ən iç variantıdır. Əgər Lənkəranda qara bəhməz qarışdırıb, yiyirlərsə, orada Qarabağ çobanları qara qoyunun südünü qarışdırıb, qar körəməzi eləyirdilər. Bu çox qəribə və seçilən. Lənkəranda balıqdan ləvəncə eləyirlər. Bəli. Eyni şey Qarabağ deyilib, adına qurqut deyirlər, amma içərisində müqəşşər. Sonra bizim bu lavaşananın, lavaşana da alça lavaşanasına bizim şairəmiz xan qızı Xurşubanın Atavan hazırlamışdı onun lavaşanası və meyvə quruları 1888-ci ildə Rusiyada böyük kənd təsərrüfatı sərgisində gümüş medal almışdılar. Və onu deməli balığın içərisinə çəkirlər və içərisinə deməli müqəşşər də bu paxlalı bitkinin yarısına deyirlər də qoyurlar onun içinə fərqlidir. Amma eyni zamanda texnologiya baxımından doldurmuş balıqlara indi Cəllabatda onun içinə nar doldururlar, balığın içində, masallıda, kəsmik də qoyurlar içinə filan. Bu fərqlər özünü indi balva pişirirlər Qarabağda. İndi Şəkiyə də qız alıb veriblər, gəlib çıxıbdı İravanada. Əmən köməncidən çox gözəl bir, yaşıl bir şorbadır. Sonra Şuşa plovundan həmişə danışırıq. O plovun içərisini pişirəndə, deməli, altda o biri rayonlarda da pişirdə bizdə o plov, amma orada altına töyük qoyurlar plov altı. Bir də plov pişəndən sonra şüyüt plov da, boyana plov, şüyüt plov. Plovun üst qatını götürürlər, çuxurlar qoyurlar və çuxurlara yumurtanı qırırlar, paşotun və yaxud da soyutma yumurtanın bir forması. Üstündən düyünlə örtürlər, içində soyutma yumurtalar mələ gəlir və çəkəndə hər kəsə bir yumurta, plov, toyuğun bir hissəsini və üzərində yanında da qara qatıq verirlər, onu gərək qatıqla yiyəsiz. Məsələn, bizdə kəkotu var. Kəkotunun Azərbaycanda 25 növü var. Hər regionda onun dadı başqadır. İndi o Naxçıvanda dağın bir ətəyində 3 növü var. Həmi limon dadlıdır, həmi qızılgül dadlıdır, həmi nanə dadlıdır. Bunların dadı başqadır. Bəli. 25 növ kəkotunu ortaya qoyanda 25 növ dad alırsan. Amma kəkotulu çay adını bir dənə çəkirik. Bəli. Ona görə də hər bölgədə bunun dadı, indi biz deyirik şilaplov. İndi zəyzit düyüsünün şiləsinlə, o biri düyünün şiləsi eyni deyil axı. İndi zəyzit də azdır. Şəkidə indi dost tanış var deyin, hərdən birdən biz görürük. Onu çox az miqdarda əkirlər. Yəni, eyni başqa məsələlər də Qarabağda yeri ərzağa görə orada, məsələn, dəniz balığı əlbəttə ki, yoxdur. Buradan gedib, indi yox, dünya balacalanıb deyin, tez-tez gedir deyin, indi dəniz balığı. Amma qədimdən yalnız çay balıqları var orada. Hətta ərəb səyyahları da gəlib deyirdilər, nə gözəl bağlar. Siz baxın, Nizami Gəncəvi dünyanın ən böyük şəxsiyyətlərindən biridir. Nizaminin dövründə Şamaxı dünyanın ən böyük mərkəzlərindən biriydi. Hətta öz yetirmələrini şah olmaq üçün Osmanlı şahlığını da onlar yaratdılar da və göndərirdi. Niyə Şamaxını tərifləmir? Niyə Gəncədən yazmır, Gəncədə oturubdur? Beş payvanın beşində də Bərdədən yazır. Və bunu araşdırıb, bunun içinə girəndə tamam başqa şeylər. Məsələn, mən indi bir tərəfini deyə bilərəm ki, Bardo Teodul Tibet Ölülər kitabıdır. Bardo mütləq əqəd Allah deməkdir. Nizaminin hər sözündə, hər sətrində çox dərin mənalar var və ona görə də İskəndəri niyə aparmadı Gəncəyə, Şamaxıya? Ona Peyğəmbərliyə gətirmək, İqbalnaməni yazmaq üçün onu gətirir. Məhz Bərdəyə və orada da qadının da Bərdənin şahzadəsinin qadın olmağı elə-belə məsələ deyil. Bərdənin adının əmələ gəlməsi filan. Bunları öyrənib ortaya qoymaq. Qarabağ o qədər sakral yerdir. Orada bir Ağbağ da var. Təkcə Qarabağ deyil, Nizamidə bir Ağbağ da göstərilir.
Ve bunların yerlerini müeyyen eləmək, bu ölkənin torpağın sakrallığı çok garibə bir mühit, garibə bir hava. Baxın, bizim bir tarafdan Toğuz Gəncəbasar aşıq zonasıdır da. Bəli, bəli. Aşıq çalanda adam ətə yerilir. Bu biri tərəfə gəlirik Bakıya filana muğam güclənir və burada şəkərbura, paxlava filan belə şeylər. Çünki muğamın yanında sən ət yenməzsən. Qarabağ Azərbaycanın iki hissəsinin birləşdiyi yerdir. Orada saz və muğam paralel gedir. Həm döyüşçülük var. Yəni muğam qadınlıq simvoludur. Şəkərbura, paxlava, şorqoğal kimi. O qadınlığı ifadə edir. Saz kişiliği ifadə edir, ət xörəkləri, döyüş, öldürümlə bağlıdır. Qarabağda bu iki faktor birləşir. Və orada Adəm yaranır, bütöv Adəm, qadınla kişi bir yerdə olanda, birləşəndə o sakrallığa qalxır, yəni o biri dünyaya gedə bilir, zamansızlığa gedə bilər. Qarabağ bizi zamansızlığa aparan, zamansızlıq məkanı da Adəm bütövləşmiş formasıdır. Nizami elə belə oradan yazmırdı. O. Biz əlbəttə ki, Qarabağdan danışanda Qarabağın sirli, sehirli dünyası üzə çıxmaqdadır. Və biz dayanmadan danışsaq, Tarim əlimlə veriliş başlamadan da öncə dedim ki, Tarim əlim, bir saat inanmıram ki, bizə bəs eləsin, ola bilsin ki, biz verilişdən sonra da oturaq danışaq. Çünki Qarabağdan danışdıqca, Qarabağ mətbəxinə toxunduqca, tarixi faktlara da toxunursa... İndi Qarabağda oturub danışacaq, Qarabağda sağlıq. Biz qələbə plovuna, 12-ci əsrdən qaydaydı Azərbaycanda. Qələbə çalınanda qələbə plov pişirilirdi. O plovun reseptini hazırlamışıq, gözləyirik. Və ona görə də mən sözümü bura gətirirdim ki, qoy bizim ordumuz, qoy bizim rəşadətli ordumuz hal-hazırda ön cəbhədə vətənimizi işğaldan azad etsinlər. Və biz torpağımıza qayıdaq tezliklə və qısa bir zaman ərzində Azərbaycanın bütün tam bir bütövləşməyini istəyirik. Amma bugün ürəyimiz əskərlərlə bərabərdir. Biz çalışırıq ki, bir arxa cəbhə olaraq ön cəbhədə olan ordumuza, əskərlərimizə, zabitlərimizə dəstək olaq. Və bu yolla da həm də əskərlərə müraciət biz hazırladıq. Bu əskərlərə müraciətdə bir çox sənət adamları yer almaqdadırlar ki, əskərlərə müraciət ünvanlayırlar. Onlara olan ürək sözlərini söyləyirlər ki, onlar yalnız və yalnız qələbə xəbərləri bizə göndərsinlər, biz isə onlara buradan dəstək olar. Ona görə də biz hal-hazırda hazırladığımız əskərlərə müraciət sujetini tamaşaçılara təqdim edək. Buyurun. Salam əskər oğullarımız, mərd oğullarımız. Biz artıq yaşlı nəsil sizə çox güvənirik, inanırıq. Və hər birimizin qəlbində böyük ümid var ki, sizin bu mərdliyiniz nəticəsində biz ana torpaqlarımıza qayıdırıq. Sağ olun, müvəffəqiyyətlər sizə. El-el, ev-ev sevdiyseni, vuran ürəyimiz bildiyseni, görən gözümüz. Onun üçün dağına daşına yazdıq ki, vətən gözlü, biz kirpik, gözümüzün keşiğini çəkirik. Mən də əskərəm. Bəli, bax beləcə bu gözəl, maraqlı sujetimizi də sizə təqdim etdik və Tarim əlim dediniz ki, qələbə plovunu hazırlayacaq, amma mən istərdim ki, sizinlə mətbəxtdən danışırıq, amma bir balaca Gülyaz xanımın da bu mətbəx sevgisindən danışmaq istəyirik ki, mətbəxtlə ümumiyyətlə aranız necədir və yaxud o adət ənənələrdən süzülüb gələn mətbəxlərdən, o hansı yeməklərdən bilirsinizmi? Bəli, əlbəttə, əvvəlcə deyim ki, o qədər gözəl söhbət eləyir Tahir müəllim, doymaq mümkün deyil. Çünki dəfələrlə verilişlərdə şahid olmuşam, dünyanı biz gəzəndə elə orada görürdüm ki, mətbəximiz nə qədər zəngin, gözəl də deyirdim ki... Tahir müəllimin yeməklərindən doya bilərik, amma söhbətlərindən doya bilmirik. Və Azərbaycan torpağın altı bir möcüzə, torpağın üstü bir möcüzə, igidləri qəhrəman, ordusu qəhrəman, Azərbaycan yazarları, şairləri, musiqisi zəngin, Azərbaycan elə belə Azərbaycan deyil. Yəni bu tarixin, tarixi yazan, tarixini qoyan bir Azərbaycan ölkəsidir. Dünyada
təbiəti, coğrafiyası. Bəli, bəli, məşhur. Yəni bizim sabahkı verişimizin qonaqlarda məhz coğrafiya tərəfindən Qarabağa nəzər yetirəcək deyə. Deyim sizə ki, o qədər böyük zənginliyi var ki. Bəli, maşallah deyək, maşallah deyək. Təbii ki, mətbəximiz o qədər gözəl mətbəximiz var və mən qastrollarda da tədbirlərə şahid oldum ki, görmədiyim mətbəximizlə tanış oldum. O bir dolmanın 300 neçə növü varsa, aşın, plovun neçə növü varsa, inanın, görün başqa bizim nə qədər süfrəmiz, süfrələrimizin bəzəyi olan xörəklərimiz var ki, qürur duyuram, fəxr eləyirəm ki, Azərbaycanlıyam. İnanın, içimdə elə bir hisslər olur ki, deyirəm ki, nə yaxşı mən bu torpaqda doğulmuşam, bu torpağın övladıyam, hamımızın qanında, canında vətənpərvərlik, dünyanın hansı ölkəsində getmişiksə, Azərbaycan deyərək ifa eləmişik, Azərbaycan mahnılarından bitirmişik, açmışıq konserti və mətbəximiz də eləcə bizim o qədər zəngin, gözəldir ki, sevirəm mətbəximizi, bacardığım qədər də, sizin qədər yox, bacardığım qədər, əlimdən gələn qədər. Biz çalışırıq ki, bu veriş ərzində bir çox incəliklərə toxunaq, yəni mətbəximizin bir çox sirlərini danışaq və xüsusilə söhbətimizi biz Qarabağ mövzusunda saxlayırıq, Qarabağ mətbəxində saxlayırıq, amma dünyanın bir çox ölkələrində bu fast food, yəni bir dəfəli yeməklər var, tez hazırlanan yeməklər var, amma Azərbaycan mətbəxinə nəzər yetirəndə biz bu fast foodların Azərbaycanda da olduğunu bilirik. Bu barədə istəyərdim ki, danışaq. Açüstü kök yeməklərimiz var, açüstü yeməklərimiz var və tez bazar yeməklər, uşaqlıqda. Anamı çağıranda ki, bala, gəl yeməyini ye, getmək istəmirdi. Biraz anamızın qorxusundan gedirdi. Gidən kimi çalışırdıq neyiniyə, tez bir dürmək ver yuxanın arasına. İndi yağ pendirimi qoyulurdu, göğərti qoyulurdu, bəzi uşaqlar xoşdurdular, mürəbbə qoyurdular arasına, bal, yağ çəkirdilər arasına. Yəni, dürməklərin növləri yüzlərləndir və biz Moskvada Burger Khan eləyəndə bistro. Onları gətirdi, adlarını dürmək yox, düzdür, biraz ruladı kimi bir ad qoyduq və müxtəlif dürməklərimiz var. Təndirin üstündən çörək pişən kimi, çıxardan kimi çörəyi yarı kəsib ayırırdıq, bir cib yaranırdı. Orada yağı pendiri qaynar-qaynar da onun dadından olmazdı ki və yaxud da o fast food dünyada içəridə yoxdur, başqa cür də mümkündür. Qaynar-qaynar təndirdən çörək ya yuxa oradan çıxdı mı? Yağdan qarışdırıb onu oxalayırdıq, bütün oxalanırdı, döyməncə olur. Hə, onun dadı ayrı ləzzətli şeydir. Biraz da adamlar var, həddlərini aşırlar, biraz ona pendirzat da, motal da qatırlar, o ümumiyyətlə yıxılır. Bu, bizim fast foodun kökündə duran şeylərdir. Sonra atüstü yeməklər. Məsələn, köç gedirdi. Yuxanı qabaqçıdan pişirəndən sonra taxtaq çörəyini üydürdürlər, olurdu. Və yaxud da buğdanı qovrandan sonra üydürdürlər, o qovud eləyən kimi eləyirdilər, atın bir tərəfindən asırdılar, onun gedir yolu gidə-gidə. Bir də görürdün, ya südümü, sumu tökdü qabına, oradan bir o çıxartdı, atın belində elə onu qarışdırdı, yedi. Bu hazırdır da. Bəs qutablar, bəs qutablar aiddir bu sinifə? Yox, qutabın hazırlanması şeydir, gətirmək olur onları, kiçildif gətirmişik, amma əslində, onlar onun üçün yaradılmıyıb. O, at üstü yemək deyil. Və atın yəhərinin altına lap qədimdə ət qoyurdular. Gedəndə o bastırılırdı və atın tərində olan duzla doyurdu və əsl bastırma odur. Onu da atın yəhərinin altından parçalayıb yiyirdilər. Amma indi karbohidrat aldılar, zülal da alırlar, yağ lazımdır. Ona görə ulu babalarımız quyruqlu qoyun icad elədilər. Qarabağda qoyunun quyruğunun altına təkər də qoyurdular, quyruq özündən böyük olurdu, belə də sındırmasın deyən Qarabağ sortlarında. O quyruq nə üçün idi? Gedir də, atdı, gedir və yağ lazımdır. Amma o qoyunu kəssən, əti gərək ya qurudasan, ya pişirəsən, nə var isən, xarab olacaq istəyədə. Ona görə quyruqlu qoyunlar əyirirdilər atın üstündən, qoyunun quyruğundan qan yoxdur orada o qədər. Bir tikə kəsib atırdılar ağızlarına, bizdə indi qalıb kəndlərdə qoyun kəsiləndə isti-isti qaraciyərindən, o soyandan sonra zərəridir, amma qoyun gedir axı, istidir, bunun zərəri yoxdur. Və bədən tam şəkildə rasional qidalanma qaydasına uyğun olaraq həmi karbohidrat alırdı, həmi zülal alırdı, həmi pi alırdı, yağ alırdı. Və o quyruqlu qoyunlar da ondan ötəri icad edilmişdi. Və bu fast foodun, indi düzdür, orada kəsmək olmazdı, o vaxtki fast foodumuz idi. Sonra biraz dayanıb yemək üçün, Bir növ də var idi, biz köç gedəndə indiyə qədər qalmışdı.
uzunqulağın belinə bir nəzik daş parçası qoydular. Üstündə ocaq, üstündə başlayırlar pişirməyə ya da samavarı qoydular üstünə. Köç samavarı var idi. Köç samavarının bir tərəfi ya düz olur, ya bir zəhri ki, atın, dəvənin böyründə geçsin köç samavarlarımız. Və samavar çayniklər, onlara sonra həç samavarlar. Bu yaxınlarda bir seminarınız olmuşdu samavarla bağlı. Həç samavarları da var idi. Bir də samavar çayniklər ki, eyni zamanda içində də dəmlənirdi. Bu da yolda gidə-gidə, amma yeməyi pişirirdilər, verirdilər. Dayananda heyvan kəsirdilər. Tutaq ki, gecələmək üçün, filan üçün. Heyvan sabaha qədər asılı qalırdı ki, ət özünü tutsun. Səhər-səhər ondan bir şey pişirərdilər, şorba filan yola da götürə bilərdilər. Orada da yiyə bilərdilər. Fastfooda gətirilə bilməyəcək xörəyimiz yoxdur. Dolmaları da gətirə bilərik, fastfooda plovumuzu da gətirə bilərik. Amma bunun üstündə sadəcə texnolog, mühəndis işləməlidir. Qidanı içindən bilən. Bu aşbazların işi deyil. Bu aşbazlar yəni qidanın... Qida texnologları bu barədə. Qida texnologlarımız var. Və bunlar bunun üstündə düşünə bilərlər. Biz o qədər maraqlı mövzulardan danışırıq ki, Qarabağ mətbəxindən, dolmalarımızdan danışdıq, fəsfuda da keçdi, tez bazar hazırlanan yeməklərinizə də keçdi. Və bu yeməklərin hazırlanmasında və tarixində bir qədimliyi var idi və biz inanırıq ki, tez bir zamanda əlbəttə ki, bütün o Qarabağa gedərək bu ənənələrimizi mədəniyyətlə bağlı olan ənənələrimizdir. Çünki orada tarixi abidələrimizlə bərabər, tarixi məqamlarla, musiqilərlə bərabər, həm də mətbəximiz özü böyük bir mədəniyyətdir. Qarabağ mətbəxini orada pişirib saxlayacaq. Bəli, Qarabağ mətbəxindən dadmaq üçün biz orada bu qələbə gününü də qeyd edəcəyik. Amma sonuncu bir sualıma gəlib çatırıq. Çünki vaxtımıza, mənə söyləyirlər ki, vaxtımızın sonuna gəlib çatırıq. Haradan başladı, necə getdi bilmədim. Çox maraqlı müsahibsiniz və çox maraqlı məlumatlar verirsiniz bizə. Bilirəm ki, cəbhə bölgəsində hal-hazırda döyüşən Milli Kulinariyanın əməkdaşları var. Biz buradan onlara can sağlığı arzulamaq istəyirik. Çünki onlar öz sahələrində də vuruşurlar. Yeri gələndə vətəni də qorumaq üçün əllərinə silah da ala bilərlər. Amma sizin çox gözəl bir sözünüz var idi ki, silahla döyüşən ordumuz var. Siz çalışın ki, öz silahınızla onlara dəstək olasınız. Və mən son sözlərinizi, son fikirlərinizi, son ürək sözlərinizi eşitmək istəyərdim. Mən istəyirəm ki, bütün əskərlərimizin də və orada olan bizim həmkarlarımızın da qarşısında baş əyirəm. Uşaqlar, mən sizi çox istəyirəm. Özünüzü qoruyun və hamınız sağ-salamat qayıdın. Amin. Və bir yerdə biz gedib Şuşada yeməkləri pişirəcəyik bizimkilər və o birilər də, o bir əskərlərimiz də sağ-salamat qayıdın. Çünki orada siz bizim qonağımız olmalısınız. Biz sizi yedirtmək üçün oraya gedirik. Çox xahiş edirəm. Salamat qayıdın hamınız, nə olar? Özünüzü qoruyun. Təşəkkürlər, Tərim əlim. Bu sözlərin içində bir ata qayğısı var idi, bir sevinç var idi. Bunu hiss eləmək olur. Çünki sizin o Milli Kulinariyanın əməkdaşlarından mənim də dostluğumda olanlar var. Ağa var, mütəmadi olaraq cəbhə bölgəsində. Ağa oradadır, daim olur. Cəbhə bölgəsindədir, daim və bütün kulinarlarımızın yanındadırlar. Onlar əskərlərimizin... Bizim idarə heyətinin üzvüdür. Şərəflə... Biz indi bir şey yaradırıq, Qazi Aşbazlar Komitəsi. Mən təklif elədim elə Ağa Aşurovu. Qazi Aşbazlar Komitəsinin sədri qoyaq. Çünki o çox əziyyət çəkdi bu şeylərdə. O biri uşaqlarımız var bizim Qəbələ də deməli bölmə sədrimiz var. O birbaşa döyüşdə də artıq aşbaz kimi yox. Çox sevdiyim insanlar. Bilirəm, şəhidlik zirvəsinə yüksələnlər də oldu, yaralananlar da, qazi adına qazananlar oldu. Narahat olmasın. Amma əsas odur ki, vətən sağ olsun. Vətən sağ olsun. Və bu qələbə sevincini yaşayaq. Bu dəyərli fikirlərinizə görə çox sağ olun. Minnətdarlığımı bildirmək istəyirəm. Və Güləs xanım, sizin də bu mövzu ilə bağlı fikirlərinizi bilmək istəyərdim. Çünki sizin də yetişdirdiyiniz tələbələr pedagoji fəaliyyətlə, vətənpərvərlik hissi ilə coşub çağlayan tələbələriniz döyüş bölgəsindədirlər, düşmənlə üz-üzədirlər, əsas məqsəd torpaqlarımızı azad etməkdir. Bir məqsədimiz var. Və mən istərdim ki, siz də fikrinizi bölüşəsiniz. Mən də deyim ki, tələbələrim hal-hazırda bir çoxu hərbidə, yəni cəbhədədirlər, düşmənlə döyüşürlər və xəbərləri gəlir ki, yaxşıdırlar, yəni qürurla. İnanın ki, rahat oluruq, tamamən gözəl bir sözdür, onların yeməyi, geyimi yerində olanda, rahat olanda biz də burada evimizdə rahat oluruq. Amma yenə də içimizdə bir üzün güləndə bir üzün narahat olur ki, anayıq hamımızın içində, hamısı bizim balalarımızdır, hamısı bizim övladlarımızdır, hamısı üçün ürəyimiz əsir ki, onlar mərdliklə döyüşüb, mərdliklə sağ salim dönsünlər. Bu müharibədir, müharibədə ancaq irəli getmək, öz torpaqlarımız üçün biz mübarizə aparırıq, özgə üçün
özgələr bizim torpağımızdadır. Biz onları, onlardan heç bir şey istəmirik, almırıq. Amma o qədər qonaqpərvər milləti, o qədər ürəyimiz açıq genişdir ki, hər zaman öz vətənimizdə bütün xarici dövlətli insanlara, vətəndaşlara həqiqətən şərait yaradılıb, gözəl onların Azərbaycan tanımaları üçün, o Qarabağımızın gözəl bölgələrimizin tarixi hələ inşallah qələbədən sonra görün nə qədər gözəl olacaq oralar. Amma bütün ehtiyac qalmayacaq başqa dövlətlərə istirahətə getməyəcək insanlar. Hamısı bizim Azərbaycanımızda deyəcəklər ki, özümüzün gözəl Qarabağımız var və bunu o demək istəyirəm ki, dünyanın tanınmış simaları hamısı bizə dəstək olanda o tanınmış şəxsiyyətlər, müğənnilərimi deyim, idman, siyasi insanlar dəstək olanda hamısı bizə qürur verir. Xoş gəlir ki, Azərbaycanla da hamının ürəyi. Mən ancaq qələbə arzulayıram, ancaq gözləyirəm ki, son desinlər ki, artıq bütöv Qarabağ bizim oldu, bitdi və Zəfər marşı ifa eləyəcəm birazdan. Musiqisi Nailə Mirməmmətlinin sözləri Baba Vəzirovunun. Həmin o mahnımda da deyilir ki, qələbə bizimlədir, inşallah hamımız Qarabağda. Mən bir daha sizə təşəkkürümü bildirmək istəyirəm. Məhz bizim də verilişimizin əsas mahiyyəti ondan ibarət idi ki, biz çalışırıq ki, mədəniyyət sahəsində xidmət göstərən insanları bir araya toplayaq və onların bir əskər olaraq xidmətindən danışaq və çox sağ olun ki, Tarim müəllim. Bugün gələrək çox maraqlı məqamlara toxundunuz. Qarabağ mətbəxinin gözəlliyindən və bu gözəlliyin içində bir tarix yatırdı. Uzun əsrlərə bağlı olan bir tarix yatırdı və mən Qarabağ mətbəxi kitabını varaqlayarkən orada demək olar ki, bütün bölgələrimizin adına uyğun olan yeməklər, pulovlar, bütün təamları... Bütün bölgələrdən topladıq. Yəni, onları toplamışsınız. Çünki vaxt indi bir balaca imkan vermir ki, biz onları necə toplamışsınız, o ilə bağlı danışaq, amma inanırıq ki, bu barədə də danışacaq. Amma sonda biz buradan üzümüzü tutaraq sizinlə bərabər Azərbaycan ordusuna sizə uğurlar arzulayırıq. Sağlam olun, sağlam bədəndə sağlam ruh olar. Sizə Azərbaycan xalqı bir ordu olaraq dəstək olur və bugün arxa cəbhədə biz ön cəbhədə vuruşan əskərlərimizə dəstək oluruq. Nə yaxşı ki, siz varsınız. Qələbə xəbərləri ilə Azərbaycan xalqını sevindirin. Qələbə xəbərləri ilə şəhidlərimizin qanı yerdə qalmasın və üç rəngli bayrağımız daim ucalardan ucalarda dalğalansın. Güləz xanım da Zəfər marşı gözəl bir mahnısı ilə mən də əskərin verilişini yekunlaşdıracaq. Sağ olun, görüşmək üzrə.